Salam dəyərli izləyicilər, əziz qardaşlar. Gördüyünüz bax, bu heyvanlar satılır. 350 baş heyvandır əziz qardaşlar, 350 baş. İnşallah kim məni istəsə, əlaqə nömrəmiz seyfədə var. Buyurub əlaqə saxlaya bilərsiniz. Kim məni istəsə, buyurub gəlib ala bilər. Fərdi. Maşallah, bir qapının məhsulu başqa şeydir. Bunları tərifləməyə ehtiyac deyildir. Bilənlər bilir bunlar nədir. Səsər var, sevənlər bilir bunlar nədir. Maşallah olsun. Həqiqətən maşallah olsun. Ya maşallah. Hamısını çəkirəm, bax belə. Bir-bir. Kukuladılar ya kukuladılar. Allah'ımız hakkı kukuladılar.